Sponsorlarımıza təşəkkürümüzü bildirək. Uşaq İnkişaf Mərkəzi haqqında sizə danışmaq istəyirəm. Əziz valideynlər, əgər övladlarınızda autizmlə bağlı bir problem varsa, serebral epilepsiyadan əziyyət çəkirsə, danışmırsa, uşaqlar kəkələmədən əziyyət çəkirlərsə, onda mütləq şəkildə Bakıda yerləşən Uşaq İnkişaf Mərkəzinə müraciət etməyinizi tövsiyə edirəm. Bu mərkəz İsraildə yerləşən Ber David Mərkəzinin Azərbaycanda açılan filialıdır. David Eichel və Yosifa Eichel bu işin mütəxəssisləri, dünyada məşhur olan mütəxəssislər artıq Azərbaycandadır və biz, belə deyim, dünənə qədər əgər İsrailə getmək bizim üçün çox çətin idirsə, bugün bizim üçün sevindiricidir ki, onlar Bakıdadır və biz onlara bir addımda yaxınıq. Telefon nömrəsini diqqətinizə çatdırıram. 055-627-37-70 siz də müraciət edə bilərsiniz.